Xoş gördük. Yeniden sizinle həmiş olduğu kimi mənim həkim, psixoterapeut, bədən dili üzrə mütəxəssis, yalan üzrə ekspert Elnay Rəhimov Dambovski. Qadın-kişi münasibətlərində necə olur ki, sekslə məşğul olarkən cinsi münasibət zamanı qadın bir dəvədən artıq məşğul olmur, kişini tərk edir və yaxud da uzaqlaşır və yaxud da müxtəlif bəhanələrlə hər zaman təxirə salır. Bu nəyə görə baş verir? Təbii ki, bu kişinin elədiyi, özünün də bəzən bilmədiyi səhvlərlə əlaqədardır. Birinci səhv, uyğun atmosfer yaratmış. Yəni, xanım üçün əsas rahatlıq, konfort çox önəmlidir. Bu birinci növbədədir. Məsələn, ola bilsin ki, ev deyək ki, dağınıqdır. Ola bilsin ki, yataqdan deyək ki, tərii gəlir. Ola bilər, məsəl üçün ki, cinsi əlaqəyə girdiyi yer həddindən artıq möhkəmdir və uyğun deyil, konfortlu deyil. Yəni, buna bir çox şeylər səbəb ola bilər. Axırda, yəni, atmosfer yaxşı deyildir. İki, həddindən artıq çox tələsirsən. Kişi həddindən artıq əgər çox tələsirsə. Bu nə deməkdir? Metaforik olaraq ifadə eləsək, kişini bir, deyək ki, qaz peçi ilə eyniləşdirmək olar. Yəni, avtomatik, deyək ki, atəşləndi, yandı və avtomatik də o saatda söndü. Qadını isə elektrik peçi ilə müqayisə eləmək olar. Yəni, elektrik peçini yandıran kimi o saat qızmır ki, yavaş-yavaş qızmağa qızır, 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 sönməyi də nə qədər çəkir. Yəni, bunu nəzərə almaq lazımdır. Nəticədə qadın üçün ön sevişmə çox önəmlidir. Qadını birinci hazır vəziyyətə gətirmək lazımdır. 3. Qadının erogen zonalarını tanımaq lazımdır. Yəni, kişi o saat necə əli gedir qadının sinəsinə və yaxud da cins orqanına? Xeyr. Qadının bir çox erogen zonaları var. Ya onu əl vuraraq test edib xanımdan həmin anda öyrənməlidir, ya da ondan qabaq seks haqqında normal söhbətlər olmalıdır ki, kimin nədən xoşu gəlir, kimin nədən xoşu gəlmir. 4. Seksdə həddindən artıq susmaq. Yəni, səssiz seks həddindən artıq. O zaman xanım bilə bilmir ki, o sənə zövq verir, yoxsa yox. 5. Gigiyenaya riayət eləməmək. Bir də görsən, təriyi qoxur səndən. Bir də görsən, kirlisən. Bir də görsən, cinsi orqandan iyi gəlir. Yəni, bunlar da təsir edir. 6. Monoton poza. Hər zaman sevişmə monoton, dəyişikliyi olmadan eyni şəkildə davam edir. 7. Çox tez qutarırsan. Yəni, kişilərin tez qutarması qadınlar üçün problemdir. Çünki qadınlarda hər bir şey fərqli şəkildədir. Kişi üçün orqazm olmaq bir kiçik bayra getmək kimi bir şeydir. Qadın üçün orqazm olmaq tamamilə başqadır. Qadın var ki, məsələn, gecə uzar orqazm olur. Qadın var ki, eyni anda bir neçə dəvə orqazm olur. Qadın var ki, tez orqazm olur. Yəni, tez olması belə kişidən yenə gecdir belə baxanda. Yəni, ona görə onu tutturmaq lazımdır. Və geç qutarmaq da o qədər yaxşı bir şey deyil. Deyək ki, qadın artıq necə deyilər, orqazm olub, sən yenə də ondan əl çəkmirsən, bu da pisdir. Nə eləmək lazımdır? Orta tempi tutturmaq lazımdır, harmoniyanı tutturmaq lazımdır. Onun üçün də bir-birimizin bədənini gərək nə eləməlisiniz, öyrənməlisiniz. Hansı ki, nədir? Bu çox vacibdir. Deməli, və sonuncu, qadın sizin yanınızda özünü emosional güvəndə hiss eləməlidir. Yəni, qadın əgər qorxusu varsa sizə qarşı, istəyi belə olsa, ondan cinsi əlaqədə olmamalısınız. Günahkarlıq hissi varsa, istəyi belə olsa, ondan cinsi əlaqədə olmamalısınız. Şübhələri varsa, yenə özü istəsə belə, istəyə hər zaman var. Ondan cinsi əlaqədə olmamalısınız. Çünki emosional, bundan hamısı emosional distreslə asasiyası olur və nəticədə xanım özünü günahlandırır və özünə gələ bilmir. Bugünlük bu qədər. Sağ olun.